Alf Park yaşayış kompleksinin konferans salında Azərbaycan Ağır Atletika Federasiyasının Məşqçilər Şurasının ilk iclası baş tutub. Federasiyanın rəyasət heyəti üzvlərinin, həmçinin ağır atletlər, məşqçilər və digər mütəxəssislərin iştirak etdiyi tədbirdə bütün yaş qrupları üzrə yığma komandaların yeni məşqçi heyəti müəyyən edilib. İclası Azərbaycan Ağır Atletika Federasiyasının vitse-prezidenti Tofiq Heydarov açıb. O, ötən ayın sonunda keçirilən hesabat seçki konfransının nəticələri barədə danışıb, görülən və görüləcək işlər haqqında məlumat verib. Heydarov bildirib ki, bu iclasda yığma komandaların yeni heyəti müəyyən ediləcək və bu proses tam demokratik şəkildə səsvermə yolu ilə həyata keçiriləcək. Bundan sonra müvafiq yığma komandaların məşqçilərinin geridə qalan 6 ay ərzindəki fəaliyyəti barədə hesabatları dinlənilib. Böyüklərdən ibarət yığma komandalarla bağlı Maksum Xasanov, gənclərdən ibarət komanda ilə bağlı Kərim Kərimli, yeniyetmələrdən ibarət komanda ilə bağlı isə Asif Məmmədov danışıb. Mütəxəssislər gördükləri işlər, əldə edilən uğurlar, həmçinin çatışmazlıqlar barədə məruzə edib, gələcək planlarını açıqlayıblar. Məşqçilərlə yanaşı Federasiyanın rəyasət heyətinin üzvləri, AF Holdingin vitse-prezidenti Fəxri Ağayev, baş katib Rizvan Rəsulov, AF Media MMC-nin direktoru Rəşad Əliyev, həmçinin yığma komandaların rəisi Oktay Muxtarov çıxış edərək öz sahələri üzrə hesabatlar verib, işlərin təkmilləşdirilməsi, ortaya çıxan problemlərin operativ həlli, idmançı və məşqçi üçün ən yaxşı şəraitin qurulması üçün bütün gərəkli təlim-tərbiyə, intizam, yaşayış, qidalanma, geyim və avadanlıqlarla təminat, yeni zalların qurulması və digər addımların atılmasının vacibliyini vurguladılar. Sonra yığma komandaların məşqçilər heyətinin seçilmə prosesi baş tutdu. Səsvermə hüququ olan məşqçi və idmançılar layiq bildikləri mütəxəssisləri öz səsvermə kağızlarında qeyd etdilər.